Martın 26-sı axşamdan 28-inədək Azərbaycanın rayonlarında hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış yağacağı gözlənilir. Dağlıq ərazilərə isə qar yağacaq. Bəzi yerlərdə yağıntılar intensiv xarakterli olacaq. Ara bir güclənən qərb küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 12-17, dağlıq ərazilərdə isə 3-7 dərəcə isti olacaq. Yaxın 2-3 gün ərzində Bakıda Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabi tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 24-dən 25-ə keçən gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Arabir gücünün şimal-qərb küləyi 25-i gündüz şimal-şərq küləyi əvəz olunacaq. Havanın temperaturu gecə saatlarında 6-8, günorta saatlarında isə 11-14 dərəcə isti olacaq.